Göygöl rayonunda hesabat müşavirəsi keçirilib. Tədbirdə cari ilin birinci yarısında əldə olunan nəticələr və qarşıda duran məsələlərin həlli ilə bağlı geniş fikir mübadiləsi aparılıb. Hesabat müşavirəsində çıxış edən rayon icra hakimiyyəti başçısı Arif Seyidov bildirib ki, Prezident İlham Əliyevin qarşıya qoyduğu tapşırıqların icrası uğurla aparılır və əsas məqsəd regionlarda vətəndaşların rifah halının yaxşılaşdırılmasına nail olmaqdır. İcra başçısı əlavə edib ki, 2019-cu ildə Göygöl rayonunda istehsal və xidmət sahələrinin genişləndirilməsi, sosial obyektlərin tikilməsi, abadlı quruculuq işlərinin aparılması istiqamətində həyata keçirilən tədbirlər davam etdirilib, iqtisadiyyatın dinamik inkişafı təmin olunub. Tədbirdə həmçinin söz alan icra hakimiyyəti başçısının sosial-iqtisadi məsələlər üzrə müavini Yaşar Məmmədə bildirib ki, 2019-cu ilin 6 ay ərzində 787 yeni iş yeri açılıb. Bunun da 464-ü daimidir. Hesabat dövrü ərzində iqtisadiyyatın əsas sahələrində istehsal olunan məhsul və xidmətlərin ümumi həcmi 106.023.8 milyon manat, ondan 70.523.9 milyon manatı. Başqa sözlə desək, 66.5% istehsal sahələrini, 35.498.9 milyon manatı xidmət sahələrini təşkil edib, adam başına 1.652.9 manat dəyərində məhsul istehsal edilib. 2019-cu ilin yanvar-iyun aylarında sənaye müəssisələri və bu sahədə fəaliyyət göstərən fiziki şəxslər tərəfindən məhsul istehsalı və xidmətlərin göstərilməsi əvvəlki ilin müvafiq dövr ilə nisbətən 196.6% artaraq 21.027.8 milyon manat olub. Sənayedə qeyri-dövlət sektorunun payı 85.2% təşkil edib. Hesabat dövründə 7.815.5 milyon manat əsas kapitala investisiya qoyulub, bundan 7.139.4 milyon manatı tikinti quraşdırma işlərinə yönəldilib. 2018-ci ildə tikintisinə başlanılan rayon statistika idarəsinin yeni inzibati binası istifadəyə verilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Göygöl rayon şöbəsinin inzibati binasının tikintisi isə davam etdirilir. Məcburi köçkünlər üçün 130 mənzilli yaşayış binalarının inşasına başlanılıb. Şəhəri Mikayıl Müşfiq və İsrafil Məmmədov küçələrində ümumilikdə 13.790 kvadrat metr ölçüdə yol və səkiləri asfalt beton örtüyü salınıb. 60 paqanometr səki daşı, 2160 paqanometr su ötürücü arxlar quraşdırılıb. 30.000 paqanometr şəhər daxili yolların kənar sərhəd, orta və piyada keçid nişanlı yol boyası ilə rənglənib. Dövlət mənzil fondu vəsaiti hesabına 2019-cu il üçün nəzərdə tutulan 11 dövlət mənzilindən 8-i təmir edilib və işlər davam etdirilir. Şəhriyar kənd uşaq bağçası da əsaslı təmir edilib. Rayon icra başçısının Qızılqaya qəsəbəsinə keçirilən səyyar qəbulu zamanı sakinlər tərəfindən irəli sürülmüş təklifi əsasən burada yeni nümunəvi məhəllənin yaradılması məqsədi ilə qəsəbə daxili yola və səkilərə ümumilikdə 5050 kvadrat metr asfalt örtüyü salınıb, eləcə də 3 ədəd çox mənzilli binanın fasad divarları rənglənib, idman meydançası yaradılıb, söhbətgahlar və oturacaqlar quraşdırılıb, işıqlandırma sistemləri yenilənib. 610 ədəd müxtəlif növ dekorativ ağaclar və 2500 ədəd lüks tur kolu əkilib. 2019-cu ilin məhsulu üçün 8228 hektar sahədə payızlıq səpin işləri aparılıb. 2019-cu il aprel ayının biri vəziyyətinə isə 25 hektar yazlıq səpin işləri görülüb. Ümumilikdə rayon üzrə 10.829.7 hektar kənd təsərrüfatı bitkilərinin əkini aparılıb. 2019-cu ilin 6 ay ərzində rayon icra hakimiyyətində vətəndaşların qəbul edilməsinə, onların ərizə və şikayətlərinə baxılmasına xüsusi diqqət yetirilib, müraciətlər hər tərəfli araşdırılaraq haqlı tələblər öz həllini tapıb. Rayon icra hakimiyyəti Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin regionların sosial-iqtisadi inkişafına göstərdiyi diqqət və qayğının nəticəsi olaraq rayonda mövcud olan problemlərin aradan qaldırılması istiqamətində lazımı tədbirlərini bundan sonra da davam etdirəcək. İlham Məmmədov, Nazir Quliyev, Göygöl.